Zəngəzur və Naxçıvanda qorxmadan partizan müharibəsi aparan qaçaq Nəbi 1854-cü ildə Zəngəzur qəzasının Aşağı Moğlu kəndində anadan olmuşdu. 1896-cı ilin mart ayında Nəbi Kərbəladan dönərkən Türkiyə ilə İran sərhədi arasında olan Larni kəndində Rus casusları tərəfindən əvvəlcədən hazırlanmış puskunun qurbanı olmuşdu. Nəbinin xatirəsi indi də Azərbaycan xalqının qəlbində yaşayır. Onun qəhrəmanlığını əks etdirən dastanlar, nəğmələr, şeirlər söylənilir. Nəbi yuxarı Moğlu kəndindən olan Həcər xanımla ailə qurmuşdu. Həcər xanım da öz həyat yoldaşı Nəbi ilə çiyin-çiyinə, at belində haqsızlığa qarşı mübarizə aparmışdı. Nəbinin həyat yoldaşı Həcər xanımla yanaşı baldızı Mehri xanım da bu mübarizədə yaxından iştirak etmişdi. Qaçaq Nəbinin atası Alı kişi ailəsindəki çətinlikləri nəzərə alaraq onu Aşağı Moğlu kəndindəki bir varlıya muzdu verir. Yerli mülkədar kəndlilərin torpaqlarını tutmaq istəyirdi. Nəbi buna dözməyib mülkədara müqavimət göstərir. Bundan sonra qaçaq düşür. Özü kimi narazı kəndlilərdən dəstə düzəldi. Onun dəstəsi Naxçıvan və Zəngəzur qəzalarında qaçaqlıq edir. O kəndliləri zülmkarlardan müdafiə edirdi. Mülkədarların var dövlətini alaraq kəndlilərə paylayırdı. Arvadı Həcər də qaçaq Nəbinin silahdaşı idi. Çar hökuməti 20 qaçaq Nəbini dəstəsini məhv etməyə çalışmışdı. Lakin məqsədinə nail ola bilməmişdi. Sonda 1896-cı ildə martın 12-sində satılmış iki xain qəflətən Nəbiyə hücum edərək onu öldürmüşdülər. Qaçaq Nəbinin ailə üzvləri bunlardır. Atası Alı kişi, anası Mehri, qardaşları Mehdi, Məcid, həyat yoldaşı Həcər, uşaqları Xəlil, Əhməd, Zeynəb. Qaçaq Nəbi 19-cu əsrin sonu və 20-ci əsrin əvvəllərində Azərbaycanın sosial, siyasi və folklor tarixində dərin iz qoymuş, xalq arasında azadlıq rəmzi kimi tanınmış üsyankar və xalq qəhrəmanı kimi yadda qalan şəxsiyyətlərdən biridir. Onun fəaliyyəti təkcə Azərbaycan üçün deyil, bütövlükdə Qafqaz regionu üçün, xüsusən də Çar Rusiyası işğalı dövrünün sosial-ictimai şəraiti baxımından önəmli nümunədir. Qaçaq Nəbinin şəxsiyyətində milli özünüdərkin, ədalətsizliyə qarşı çıxışın, haqsızlığa, zülmə, sosial bərabərsizliyə qarşı müqavimətin təcəssümü öz əksini tapır. Onun əfsanəvi həyatı, qəhrəmanlıq və romantik macəralarla zəngin mübarizəsi Azərbaycan folklorundan el arasında və bədii ədəbiyyatda geniş yayılıb, bir çox şeirlərdə, mahnılarda, dastanlarda və hətta filmlərdə öz bədii təcəssümünü tapıb. Qaçaq Nəbinin taleyi və fəaliyyəti ətrafında formalaşan xalq yaddaşı onu sadəcə quldur, üsyançı və ya cinayətkar kimi yox, əksinə yoxsulun, haqqı tapdananın, kəndlinin, zülmə məruz qalanların müdafiəçisi, ədalət uğrunda vuruşan xalq qəhrəmanı kimi qəbul edib. O, dövlət idarəçilərinin, varlıların, bəylərin zülmünə qarşı silaha sarılmış, öz dəstəsi ilə Çar hakimiyyətinin, yerli idarəçilərin və bəzi hallarda dövlətin hərbi qüvvələrinin qarşısında xalqı qorumağa çalışmışdır. Qaçaq Nəbinin əfsanəvi obrazı bugün də Azərbaycan insanı üçün haqsızlığa qarşı mübarizənin, cəsarətin və ləyaqətin rəmzi kimi qalır. Qaçaq Nəbinin həyatı və ailə kökləri. Qaçaq Nəbinin əsl adı Nəbi İskəndərov olub. O, 1854-cü ildə Cənub bölgəsinin, əsasən Boradigah, indiki Masallı və Lənkəran ətrafında yaşayan sadə kəndli ailəsində dünyaya gəlmişdir. Ailəsi kasıb, lakin mərd, torpaqla, əmək və sədaqətlə yaşayan insanlar olub. Nəbinin uşaqlıq və yeniyetməlik illəri Qafqazda ictimai-siyasi sarsıntıların, sosial ədalətsizliyin və təbii fəlakətlərin artdığı bir dövrə təsadüf edib. Onun ailəsi də Çar məmurlarının, bəylərin və yerli feodalların zülmünə məruz qalırdı. Nəbi erkən yaşlarından ədalətsizliyə qarşı dözümsüz, qorxmaz, çevik və cəsur biri kimi tanınıb. O, ata-babasının torpaqlarının zorla alınması, qohumlarının incidilməsi, kəndlilərin hüquqsuz və rəzil vəziyyətdə yaşaması ilə barışmırdı. Gənc yaşlarında yerli idarəçilərin və bəylərin haqsızlığına qarşı çıxır, bu səbəbdən də tez-tez təqibə, cəriməyə, həbsə məruz qalırdı. Onun bu üsyankar xarakteri, insanlara arxa durması və heç kimdən qorxmaması xalq arasında hörmətini artırırdı. Qaçaqçılığa başlama səbəbləri və ilk üsyanlar. Qaçaq Nəbinin qaçaq kimi tanınmasının əsas səbəbi birbaşa sosial ədalətsizlik, feodal zülmü və Çar Rusiyası idarəçiliyinin kəndlilərə qarşı sərt siyasəti ilə bağlı idi. Onun haqqında əfsanələrə görə bir gün kəndin bəylərindən biri Nəbinin bacısını alçaltmaq və ailəsini təhqir etmək istəyir. Bu hadisə Nəbinin həyatında dönüş nöqtəsi olur. O, silah götürüb haqsızlığın qarşısında dayanmağa qərar verir. Çar idarəçiləri, bəylər və onların mühafizəçiləri ilə münaqişələr artır. Nəhayət, Nəbi dağlara çəkilir və özünün qaçaq dəstəsini yaradır.
Dəstəyə əsasən yerli kəndlilər, yoxsullar, çar zülmündən və feodal ədalətsizliyindən qaçanlar toplanırdı. Qaçaq dəstəsi bir növ yerli xalqın müdafiə qüvvəsinə çevrilir. Qaçaq Nəbi və onun dəstəsi kəndlilərə haqsızlıq edən bəyləri, məmurları, zənginləri cəzalandırır. Onların var dövlətini yoxsullar arasında bölüşdürür, xeyriyyəçilik və ədalət prinsiplərini əsas tutur. Qaçaq dəstəsinin fəaliyyəti və mübarizə taktikası Qaçaq Nəbi və onun dəstəsi əsasən Cənub bölgəsi, Lənkəran, Masallı, Lerik, Astara, Yardımlı, hətta Talış dağlarının çətin relyefli ərazilərində fəaliyyət göstərirdi. Onlar meşələr, dərələr, dağ yolları və əlçatmaz ərazilərdə gizlənir, bəzən yerli kəndlilərin köməyi ilə dövlət qüvvələrindən gizlənə bilirdilər. Qaçaq dəstəsinin əsas məqsədi bəy və varlıların kəndlilərə qarşı zülmünə, ağır vergilərə, torpaq müsadirələrinə, haqsız məhkəmə qərarlarına qarşı çıxmaq, zorakılıqla əldə olunan var dövləti kənd cəmaatı arasında bölmək idi. Dəstə silahlı hücumlar, pusqular, bəzən isə açıq döyüşlər təşkil edirdi. Qaçaqların yerli əhalidə dəstək tapması onları uzun müddət çar ordusunun və yerli məmurların qarşısında müdafiəsiz qoymurdu. Qaçaq Nəbi həm də xalq arasında dürüstlüyü, sözə sədaqəti, kasıba və imkansızlara qarşı mərhəməti ilə seçilirdi. Bir çox əfsanələrdə onun yalnız haqsız varlıları cəzalandırdığı, qadınlara, uşaqlara və yaşlılara toxunmadığı vurğulanır. Qaçaq Nəbinin Azərbaycan folklorunda və xalq yaddaşında yeri Qaçaq Nəbinin fəaliyyəti xalq arasında təkcə bir üsyançı və ya quldur kimi deyil, milli qəhrəman və azadlıq simvolu kimi qəbul edilib. Onun adı ilə bağlı yüzlərlə xalq mahnısı, dastan, şeir və əfsanə yaranıb. Onun haqqında yazılı və şifahi ənənədə xalq Robin Hood obrazı formalaşıb. Bədii ədəbiyyatda, filmlərdə, radio və televiziya verilişlərində Qaçaq Nəbinin macəraları, qəhrəmanlığı, mərdliyi, insanpərvərliyi və xalq üçün gördüyü işlər xüsusi vurğulanıb. Azərbaycan folklorunda Qaçaq obrazı ədalətsizliyə qarşı çıxış edən, öz haqqı uğrunda vuruşan, zülmə boyun əyməyən insan obrazı ilə eyniləşdirilib. Xalq arasında bu obraz nəsillərdən nəsillərə ötürülərək həm milli ruhun, həm də mübarizə ənənəsinin qorunmasında vacib rol oynayıb. Qaçaq Nəbinin faciəli sonu və irsi Qaçaq Nəbinin fəaliyyəti çar idarəçiliyini daim narahat edib. Onun tutulması və ya zərərsizləşdirilməsi üçün dəfələrlə ekspedisiyalar təşkil olunub. Nəbi və dəstəsinin təqibi, pusquya salınması və məxfi əməliyyatlar illərlə davam edib. 1896-cı ildə bir çox versiyalara görə Nəbi yaxın adamlarının xəyanəti nəticəsində çar hakimiyyətinin xüsusi dəstələri tərəfindən ələ keçirilir və qətlə yetirilir. Onun ölümü xalq arasında böyük sarsıntı yaratsa da, Qaçaq Nəbinin adı, əfsanəsi və irsi bu günə qədər yaşayır. O, Azərbaycan xalqının ədalət, azadlıq, mərdlik simvolu kimi xatırlanır və istər bədii ədəbiyyatda, istərsə də ictimai təfəkkürdə canlı obraz kimi qalır. Azərbaycan mədəniyyətində onun adını daşıyan filmlər, tamaşalar, heykəllər və xatirə yerləri mövcuddur. Qaçaq Nəbinin fəaliyyəti və Azərbaycan cəmiyyətinə təsiri. Qaçaq Nəbi təkcə 19-cu əsrdə yox, müasir Azərbaycan üçün də sosial ədalətin, xalqı müdafiə etməyin, haqsızlığa qarşı çıxmağın, vətənə və insana bağlılığın rəmzi olaraq qalır. Onun həyat yolu və fəaliyyət prinsipləri, xüsusilə gənclər üçün bir nümunə, cəsarət və əzm mənbəyidir. Qaçaq Nəbinin irsi milli oyanış və milli kimliyin formalaşmasında, xalq ruhunun dirçəlişində, sosial ədalət prinsiplərinin bərqərar olmasında mühüm rol oynayıb. Qaçaq Nəbinin obrazı 19-cu əsrin əvvəllərində Azərbaycan xalq hərəkatı və milli azadlıq ideyalarının təbliğində də mühüm yer tutub. O, bütün dövrlərdə ədalətsizliyə, zülmə, haqsız idarəçiliyə qarşı çıxış edənlərin simvolu olaraq qalır və xalq tərəfindən sevgi, ehtiram və minnətdarlıqla xatırlanır. Azərbaycan xalqının ən çox sevdiyi, vəsf etdiyi Qaçaq Nəbinin həyatı və mübarizəsini əks etdirən ən etibarlı, bitkin, dolğun mənbə heç şübhəsiz tarixçi, folklorşünas Bəhlul Behçetin 1930-cu illərdə yazdığı, 80 ildən bəri arxivdə saxlanan Qaçaq Nəbinin tarixiyə vəsiqə və sənədlər üzrə kitabıdır. Ona görə ki, müəllif Qaçaq Nəbinin müasiri, həm yerlisi, onu və dəstəsindəkilərin əksəriyyətini yaxından tanıyan, görüşüb söhbətləşən, mübarizəsinin məramını yaxşı bilən müdrik insandır. Bəhlul Əfəndinin araşdırıcı kimi tədqiqat subyektinə yanaşma metodu, mövqeyi bir çox müasirlərindən fərqli olaraq tamamilə düzgündür, inandırıcıdır, obyektivdir. Qaçaq Nəbi tarixini müxtəsər də olsa yada salanlar olmuş olsa da, lakin bir qədər yalan, yanlış və qeyri-təbii halda nəzərə çatdırıldığından o qədər də uğurlu alınmamışdır.
Biz qaçaq Nəbi tarixini nə əfsanələrlə dolu qeyri-təbii hadisələrin bir-birinə quraşdırılmış macəralar yığını hesab edirik, nə də qaçaq Nəbini olmayan sərgüzəştlər, qəhrəmanı və ya xalqı əyləndirici hekayələr sahibi Don Kixot kimi tanıyırıq. Biz qaçaq Nəbini həyatın ziddiyyətləri ilə mübarizədə şöhrət qazanmış bir amil hesab edirik və onun həyat mübarizə tarixinə də bu baxımdan yanaşmağı lazım bilirik. 55 başlıqda verilmiş fakt, detalın hər biri qaçaq Nəbi hərəkatının mahiyyətini, fərdi şücaətinin, igidliyinin konkret bir səhifəsidir. Qaçaq Nəbinin Xinzirəyə hücumu və Bedrus bəylə keşişi öz evində öldürməsi, qaçaq Nəbinin Dağbəyi Ginkör Qrikoru öldürməsi, Xuçmanski Lütvəli bəyi öldürməsi, Nəbinin qardaşı Mehdinin Ordubadın Qarçevan kəndində ermənilər tərəfindən öldürülməsi, Maltepe Sarımsaqlıda Naxçıvan Naçalniki Slovenki və Zəngəzur Naçalniki Səlim bəylə döyüşü, Əliqulşağında erməni tacirlərin xəyanəti və öldürülməsi, Çətəndaşda savaşı və Telli Qaranın vurulması, Güllü Pir, Qoparandağ, Qısırdağ davası. Kürdlər kəndində, Ərikli Dağ, Murov, Dikplakanda və digər savaşların hamısının iştirakçıları, şahidləri, söyləyənlər, savaş yerlərinin dəqiq coğrafiyasına qədər hamısı kitabda yerbəyer, adbaad göstərilir. Qaçaq Nəbinin qaçaqçılıqdan əvvəlki həyatı, yurdu, nökərçilik, ailə vəziyyəti, qaçaqçılıq və onun ümumi səbəbləri, xalq qaçaq Nəbiyə nə cür baxırdı, qaçaq Nəbinin birinci dəfə tutulması, qaçaq Nəbinin ikinci dəfə tutulması, Həcərin birinci dəfə tutulması, və əs. Sadə, aydın, dəqiq boyalarla göstərilir. Xalq qəhrəmanının və Həcərin fiziki görkəmin, boy-buxunun, təəssüf ki, bizim kinoda gördüyümüz, yaddaşımızda da çox zaman eləcə canlanan Nəbi Həcərin tamam əksi olan, canlı təsvirlə oxucu gözləri önündə canlanır. Nəbi gödək boylu, yığcam cüssəli, zirək və yüngül hərəkətli bir oğlan idi. Nəbi qorxu nə olduğunu bilməzdi, onun bütün hərəkətləri mətin və qüvvətli bir iradənin səmərəsi idi. Həcər qarayanız, yəni qaraya yaxın qara buğdayı rəngdə çöhrəyə malik sağlam bədənli xoşsuma bir qadın idi. Nəbinin mənəviyyatının əxlaqi keyfiyyətlərini səciyyələndirən sətirlər də inandırıcıdır, çünki bu xarakterlər bir çox konkret hadisələrdə özünü büruzə verir. Nəbi öz hərəkətlərində namus və iffətli olub, ondan xalqın əxlaqına və qeyrətinə toxunan bir əməl çıxarmazdı. O, qadına hörmət barəsində çoxdan çox ehtiyatlı idi, qadına toxunmazdı. Yoldaşlarına qarşı çox diqqətçil və qayğı göstərən idi. Nəbi öz yoldaşlarına gizli oğurluğu qadağan etmişdi, onun bütün qarətləri müəyyən bir məqsədlə olurdu. O yolları kəsərək hər gələn gedəni soymaq işindən uzaq idi. Təsadüfi yol kəsmək onların işi deyildi. Bəhlul Behçət bu xalq qəhrəmanlarının milli, etnik kimliyinə dair yer alan mübahisələrə, güya onların Kürd olmasına dair yazılanlara məqamında dürüst qiymət, dəqiq bilgi verərək yazır. Aşağı və yuxarı hər iki Moğlu Türk qövmünə mənsubdur. İrandan Şuşaya qaçaq mal daşıyan tacirlərə 10 il mühafizlik, bələdçilik, nökərçilik etmiş etibarlı, qorxubilməz kəndisi balası Nəbinin danışığı da sadə, təbiidir, dialekt, şivə sözləri müəllifdə olduğu kimi saxlanıb. Nəbi atlılara tərəf çağırıb dedi, ey binamuslar, yenə düşmüsünüz Mahmudun dalına şotdadırsınız. Adınızı bəy qoyub cəmaatı yığıb tökürsünüz mənim üstümə adə, ay Kürd, mənə güllə atmasanız da, o dılğır bəylərə də qoşulmayın. Nəbi bu davada divan atlısını çox kürşütdü, və s. Təkcə qaçaq Nəbi 1850-96 ömrünə yox, həm də bütövlükdə hay-hayası Qarabağ Zəngəzur tarixinə, coğrafiya, etnografiya, məişətinə güzgü tutan bu kitabın mətnini hazırlayan və ön sözün müəllifi Professor İsrafil Abbaslı ilə elmi redaktor və naşir tarix elmlər namizədi Əlağa Cəfərova Nəcib əməllərinə, zəhmətlərinə görə təşəkkürlər düşür. Qaçaq Nəbiyə xalq məhəbbətinin səbəbi. Bəhlul Behçət həm də Nəbinin şəninə xalqın qoşduğu çox sayda şeirlərin də ilk toplayıcısı olub, bu qəhrəmanların xalq tərəfindən bu qədər çox sevilməsinin, adına çox miqdarda şeir, mahnıların qoşulmasını da həm igidliyi, həm də kəndlilərə qəlbən yaxınlığı, xeyirxahlığı ilə bağlayır. Kasıb bir ailə var yoxunu satıb nişanlı tək oğluna verir ki, gedib Uşadan sevgilisinə toy hədiyyələri alıb gətirsin, toy günü də təyin olunub, qayıdanbaş yolda oğrular oğlanı yağmalayır, ailənin başçısının ümidi tək Nəbiyədir, dağlara çıxır, Nəbini tapır, əhvalatı danışır, Nəbi. Nəbi Həcər sonuncu pul, qızıllarını kişiyə verir, toya qalan 3 günü də oğrunun tapılmasına sərf edir, oğruları tapıb şeyşüylərlə birlikdə haqlı cəzalarını almaları üçün toy gedə-gedə əlləri bağlı pristavın yanına göndərir. Onun üstünə göndərilənlərin bir çoxu aldanmış, şirnikləndirilmiş kəndli cavanlar olardı. Nəbi həmişə tapşırarmış ki, onların atların vurun, özlərin yox.
Qəndi, Çayır, Duzu müsəlman kəndlərinə ermənilərdən 5-6 qat baha satan erməni tacirlərinin İrandan gətirdikləri qaçaq malının bir hissəsini alıb Padar düzündə aclıq çəkən kasıb cəmaata payladır. Yüzbaşının öz nəfinə yığdığı vergini cəmaata paylayıb yüzbaşının möhürü ilə borclarını tamam ödədiklərinə dair sənədlərin yazıb verir. Atları tara düşüb qalanda bir neçə gün pay piyada yol gedirlər. Kasıb insanlar öz atların onlara vermək istəyəndə deyir: "Əgər mən cəmaat atı aparsaydım, bu qədər yolu burayacan piyada gəlməzdim. Sizin atınız mənə lazım deyil. Siz mənə mülkədar atlarının yerin göstərin." Müasir tariximizdən çox da uzaq zamanda durmayan bu qəhrəmanının dəstəsindəkilərin sayı heç zaman 20 nəfərdən artıq olmayıb. Lakin bu qaçaq dəstəsinin sayca 10-20 dəfə artıq düşmən üzərində qələbələrinin birinci uğuru onların qoçaqlıq igidliyində, digəri xalqın onlara arxa dayaq durmasından, Nəbi Dəmirçilərli Bədər Şəfioğlunun evində Nəbinin kəndlilərlə səmimi əlaqəsi və Nəbiyə Osmanlıdan hədiyyə göndərilmiş aynalı tüfəngi Rüstəm Bəyovun ilxısından seçdiyi cins bozatında idisə, o biri yandan da Nəbinin dəfələrcə sınaqdan keçirdiyi savaş, döyüş taktikasında idi. Nəbinin hərəkət və fəaliyyəti üçün dağlıq yerlərdə olub ətrafında möhkəm sığınacaq rolunu oynayan qayalar və dağlar olan ərazilər əlverişli idi. Açıq və düzənlik yerlərdə qalmaq Nəbi üçün heç əlverişli deyildi, qorxulu idi. Qaçaq Nəbinin üsyançı bir qaçaq olduğu o qədər mühüm əsaslara şamildir ki, onun kimi ikinci bir Nəbini Azərbaycan məmləkətində xatırlamaq çətindir. O, Çar hökumətindən qaçmışdı. Ona Naxçıvanda baş verən bir olay üstündə haqsız yerə 8 il katorqa cəzası verilib Şuşaya aparılarkən Sıldırım dağ keçidindən qolbağlı üzü aşağı özünü atmışdı. Onun qaçmasına səbəb şəxsi arzu və fərdi cinayət üstündə olmamışdı. Nəbi hərəkatının motivi və mahiyyəti. Son abzasa bunları da əlavə edək. Qazaxda, Gəncədə, Qarabağda, Bakıda bir çox mahallarda Çar hökumətinin dəhşətli qanunlarına qarşı etirazlar, üsyanlar olsa da, onların qaçaqlıq dövrü və göstərdikləri fəaliyyətləri Nəbinin qaçaqçılıq hərəkatında olan hadisələri bir yekun olaraq nəzərdən keçirdikdə Çar hökuməti Azərbaycanı işğal etdikdən ta son mərhələsinədək onun kimi bir qaçaq gözə çarpmayacağı aydın olacaq. Kəmiyyət və keyfiyyətcə heç biri qaçaq Nəbinin fəaliyyət və hərəkatına bənzəməyir. Çar hökuməti Qafqazı işğal etdikdən ta qaçaq Nəbinin zamanınacan Nəbiyə oxşar bir qaçaqçılıq hərəkatı görməmişdi. Qaçaqlar çox olmuşdusa da Nəbi kimi mütəşəkkil və çox uzun zaman davam gətirə biləni olmamışdı. Qaçaq Nəbidən başqa bu qədər mütəşəkkil başqa heç bir qaçaqlıq fəaliyyətini təsəvvür etmək imkanı yoxdur. Belə qüvvətli və mütəşəkkil hərəkat və bununla bərabər tutduğu yol və gözlədiyi məqam olduqca xarakterik bir hərəkat ancaq Nəbiyə məxsusdur. Nəbi qardaşını öldürən ermənilərdən Mehdinin intiqamını almaq üçün çox çalışdı. Ancaq onu öldürənlər Çar hökumətinə bağlı naçalnik, pristavların təhriki ilə aradan çıxmışdılar. Bəhlul Behçətinə qaçaq Nəbinin fəaliyyətinin yekunu əndə gəldiyi qənaətlər eynən başqa bir müasiri Azərbaycan istiqlal məfkürəsinin və dünyəvi demokratik Azərbaycan Xalq Cümhuriyyətinin qurucusu Məmməd Əmin Rəsulzadənin Azərbaycan tarixində qaçaq hərəkatı məqaləsindəki dəyərləndirmələri ilə üst-üstə düşür. Azərbaycanda qaçaq hərəkatı əsasən Rus Çar rejiminə və yerli zülmkarlara qarşı mübarizə prosesində meydana gəlmişdir. Nəbinin əsas düşmənləri Çar rejimi, xanlar və bəylər idi. O, bu mübarizədə kasıbları və onların hüquqlarını müdafiə edirdi. Nəbinin mübarizə apardığı ərazi Zəngəzur və Naxçıvan vilayətləri idi. İstismarçı imperializmə və Rus Çar rejiminə qarşı mübarizə aparan qaçaqlara xalq yaxından köməklik edir, onlarla fəxr edirdi. Xalq onları ərzaqla təmin edir, yeri gəldikdə gizlədirdi. Nəbi uzun müddət Rus kazakları ilə vuruşur, sıxışdırıldığı zaman İrana və Türkiyəyə sığınırdı. Çar idarəsi bu hərəkatı yatırtmaq üçün bütün vasitələrə əl atırdı. Həcərin Nəbidən sonraki həyatı. Həcər Nəbini İranda el adəti ilə dəfn edib Zəngəzura geri dönür, qohumlarının yardımı ilə bir müddət gizli yaşayır. Sonra üzə çıxıb aşağı Moğluda Nəbinin yaxın qohumu olan Həmzə adlı gənc bir çobanla ailə qurur, yaşayır. Nəbidən övladı olmamışdı. Həmzədən övladı olur. Bu məlum fakt tədqiqat, araşdırma kitabında bir neçə dəfə yada salınır. Qeyd edək ki, Həcər 1914-cü ildə 54 yaşında dünyasını dəyişib. Başdaşına əksi həkk olunmuş məzarı Qubadlının aşağı Moğlu kənd qəbiristanlığında dururdu. Onun evlənməsi isə belə olur. Nəbidən sonra da köhnə düşmənlər 30 yaşlı Həcəri rahat buraxmırdı. Hələ də gəncliyini, şuxluğunu özündə saxlayan, tənha yaşayan dul qadının adına müxtəlif böhtan şər-şəbədə uydurub yayırlar.
Bu da həm Həcərə, həm qohum əqrəbasına çox toxunur. Kəndin qeyrətli kişilərindən olan qohumu Həmzənin ömür gün yoldaşı rəhmətə gedibmiş, övladı ilə tənha qalırmış. Bir axşam Həmzə qabağında qoyun quzusu yolağanın ağzından keçəndə çağırır. Ay Həmzə, burdan gəl, bu mitil bükülüsünü də at çiynindən arxamca gəl. Həmzə bu kişi qeyrətli qadın necə deyirsən elə də eləyir. Düz gəlib girir Həmzənin həyətinə, qonşudan da bir neçə nəfər ağsaqqallar bilçək çağırır, Nəbi ilə ev sahibəsinin ruhuna Quran oxutdurur, sonra deyir. Ay ellilərim, siz Allah şahidisiniz ki, mən Nəbini necə istəmişəm, ömrümdə xəyalıma da gəlməzdi ki, Nəbidən sonra kiminsə adını tuta bilərəm, amma neynim, görürsünüz ki, bu namərdlər mərdi də qova-qova namərd eləyəndilər. Təzədən dağa-daşa düşmək də çox gecdir. Bunu da Nəbinin özümün ad-sanını qorumaq xatirinə eləyirəm. Ay molla, mənim kəbinimi bu şahidlərin iştirakı ilə kəs bu Həmzəyə. Day bu gündən Allahın izni ilə oluram bu yetimlərin analığı, Həmzənin halalı. Həcərin Həmzədən bir qızı da olur. Nəvəsi 2-ci Dünya müharibəsinin veteranı, əlili olan orden medallı Əliş kişi doğma kəndini, yurt yuvasını tərk eləmir, tüfəngini götürüb öz məhləssindəcə erməniləri gözləyir, öldürür də özü də şəhid olur, 93 gün 30 avqustunda. O rəhmətliklə Qaçaq Nəbi kolxozunda taxıl təhkimçisi olanda çox söhbətlərim olmuşdu, yaşlılardan eşidib öyrəndiklərimi ona da danışmışdım, demişdi ki, hamısı düzdür, elə deyilən kimidir. Məhəmməd Əmin Rəsulzadə yazır. Çar idarəsinin qaçaqların ailəsinə etdiyi zülm heç bir insanlığa, heç bir ədalət qanunlarına sığmırdı. Şair Zakiri təhqir etmək üçün Şuşanın komendantı Tarxanovun onun arvadını bir rus kəndlisinə ərə verməsi Azərbaycan tarixində yaddan çıxmayan hadisələrdəndir. Bəzi qaçaq arvadlarının rus əskərlərinin təcavüzünə məruz qalması hələ də yaddan çıxmamışdır. Bu barədə Azərbaycanda Yeniləşmə Hərəkatı adlı kitabımızın Şair Zakir bölümündə məlumat vermişik. Əlavə şərhə ehtiyac varmı? Xəyanət davam edir. Həcər xanımın 20 ildən bəri əsirlikdə, qəriblikdə qalan biz Azərbaycan kişilərindən onsuz da incik ruhunu son illərdə əvvəl bir rəhmətlik şairimiz incitdi. Düzdür, sonra nə qədər yanlış səhvə, günaha batdığını anlayıb üzrün xalqdan dilədi. Ancaq bu lafı bu yaxınlarda boya iddiası, ağlı gödəni ilə tərs mütənasib yazısımız radio çıxışında təkrar elədi, İqya Həcər Nəbidən sonra Erməniyə ərə gedibmiş. Təəssüflər olsun ki, Azərbaycanda bugün səsi gür çıxanların bir çoxu elə Nəbi Həcər kimi qeyrətli vətən övladlarının qəsdinə duran, sifariş alan, imkan düşən kimi arxadan vuran Rus Slovenski, Fars Əmir Bahadır, Erməni Arzumanyan, sapı özümüzdən olan baltalar var, dövlət hərisi Şah Hüseyn kimilərinin dost doğmaca törəmələridir. Nə edək, biz də belə qövmük, ona görə də cəzamızı çəkirik. Nəhayət Peterburqdan Tiflisə gələn qəti təlimat üzrə başda Arzumanyan olmaqla bütün qüvvələr birləşir, həlqə daralır, xəyanət öz işini görür, əvvəlcə ən yaxın, sadiq silahdaşları bir-bir aradan götürülür. Ən etibar etdiyi Şah Hüseynin şəxsən İran şahzadəsi Əmir Bahadırın elçisi ilə gizli görüşü təşkil edilir. Xan titulu, bir neçə kəndi torpağı qarışıq ona verən imzalı fərmanı göstərilir. Rus sarının qızıl medalı, hərbi rütbə vəzifə vəd olunur. 15 ildən çox ələ keçməz, güllə batmaz dağlar qartalına çevrilən Nəbi İranla Türkiyə arasındakı bir kənddə tələyə düşür. Qaçaq Nəbi ilə açıqdan açığa mübarizədə aciz qalmış Çar hökuməti məmurları, xüsusilə də Zəngəzur mahalın açaniki Səlim bəy yeni iş üsulu fikirləşib Nəbini tamam yox etmək ya da onun qüvvəsini zəiflətmək qəsdinə düşmüşdü. Bu üsul Nəbi ilə yoldaşları arasında fitnəkarlıq törətməkdən ibarət idi. Nəbi də, Həcər də Şah Hüseynin düşdüyü fikirdən xəbərdar ola bilməzdi. Belə xəyanət onların xəyalına da gələ bilməzdi. Məşədi Paşanın Dəhvardəyirman kəndində həmişə düşdükləri evdə qonaq olur, gecə xeyli keçənədək onu qonaq saxlayır, gecə vaxtı buradan çıxıb Larni kəndinə yollanırlar. Şah Hüseynin arxadan atdığı güllələr gecənin qaranlığında Nəbinin həyatına son qoyur. Nəbinin ömrünün 46-cı baharı, gecə saat 2 radələri idi, Həcər onu nahaq yerə evdə gözləyirdi. Həcər o gecə sabahadək yatmadı, Nəbini gözlədi, amma Nəbi gəlmədi. O artıq yox idi. Və bir də dünya qaçaqçılıq tarixində bənzər nümunəsi olmayan Qaçaq Nəbi ilə Həcərin Azərbaycanın heç yerində abidəsi yoxdur, təkcə Qubadlıda vardı, 20 ildir orada yoxdur, elin bugünündə gələydin Nəbi. Qaçaq Nəbi Alıoğlu 1854-cü ildə Zəngəzur qəzasının Aşağı Moğlu kəndində, indiki Qubadlı rayonunda anadan olub.
Alı kişi 7 nəfərdən ibarət ailəni çətinliklə dolandırır. Buna görə də o Nəbini hələ kiçik yaşlarında Şuşadakı tacirlərin yanında nökərçiliyə verir. Atasının ölüm xəbərini alıb kəndlərinə qayıdan Nəbi ailələrinə başçılıq etməyə məcbur olur. Bir müddət sonra isə Nəbinin anası da vəfat edir. O, özündən yaşca balaca bacısı Zeynəbi və qardaşı Mehdini dolandırmaqdan ötürü qapılarda muzdurluq etməyə başlayır. Ata və anasının vəfatından sonra Nəbi yuxarı Molla kəndindən olan Molla Xanalının qızı Həcərə aşiq olur və onunla evlənmək qərarına gəlir. Nəbinin həyatında və qaçaqlığında Həcərin xüsusi yeri olub. Belə ki, olduqca gözəl qadın olan Həcər heç kimdən və heç nədən çəkinmədən daim at belində, əlində silahla Nəbinin yanında olur. Onunla birlikdə dağlarda, dərələrdə yaşayır. Nəbinin qaçaqçılığa başlaması sosial ədalətsizliyə qarşı barışmaz münasibətindən irəli gəlsə də, onun dəfələrlə həbs olunması da Nəbinin qaçağa çevrilməsinə xüsusi təkan verib. İsti aylarda adətən bütün Elad kimi Mollu kəndinin cəmaatı da yaylağa köçürmüş. Yaylaqdan qabaq lazımi şeylər almaq üçün cəmaat Naxçıvana gedirlər. Qaydanda karvan bir kəndin yanında gecələyir. Həmin kəndin cəmaatı Mollu cəmaatını talamaq üçün onlara hücum edir. Vuruşmada bir nəfər ölür. Sonra iki kənd arasında barışıq yaranır. Ancaq iş divana düşdüyündən Naxçıvanda məhkəmə olur. Nəbi arxayın olur ki, arada barışıq var, yəqin tutqu olmaz, ona görə də məhkəməyə gedir. Burada onu günahkar sayıb həbs edirlər. Bu Nəbinin ilk həbsi olur. Naxçıvan türməsində yatan Nəbini Şuşa qalasına aparan zaman qolu bağlı olsa da yolda qaçmağa nail olur. Nəbinin ikinci dəfə tutulması birbaşa Qubadlı bəylərinin əli ilə olur. Belə ki, Qubadlı bəyləri Mollu mülkünün yataqlarını öz aralarında bölmək istədikdə Nəbi kəndlilərini bir yerə toplayıb onlar arasında təbliğat aparır. Kəndlilər bəyləri qovurlar. Bəylər bu hərəkəti Nəbiyə bağışlamır. Mollu kəndinin yaxınlığında digər kənddən olan bir nəfəri Qubadlı bəylərindən birinin qardaşı öldürür. Həmin kəndin adamları bunu Mollu kəndindən bilirlər. Bundan istifadə edən bəylər həmin işi Nəbinin üstünə atırlar. Beləliklə Nəbini tutub qazamata salırlar. Lakin bu dəfə də Nəbi Qoruz qazamatından qaça bilir. Nəbi həbsdən qaçaraq həm fikirlərini ətrafına toplayır. Bəylərin onu qaçaq saldıqlarını bildirir. Özündən sonra qardaşı Mehdini incidəcəklərini bilib onu da götürüb kənddən çıxır. Gecəykən Qubadlı Məmmədəli bəyin ilxısından hərəyə bir at, Pristav Əliağa bəyin divanxanasından hərəyə bir tüfəng götürüb dağlara qalxırlar. Beləliklə də Nəbinin qaçaqçılıq həyatı 1875-ci ildən başlanır. Bəylərə, çar məmurlarına, habelə tacir və sələmçilərə qarşı barışmaz düşmən olan qaçaq Nəbi yoxsul kəndlilərin mənafeyini müdafiə edir, mülkədarların var dövlətlərini əllərindən alaraq kasıblara paylayır. Xalq kütlələrinin mənafeyini müdafiə etməsi və fövqəladə şəxsi igidliyi qaçaq Nəbiyə böyük şöhrət qazandırır. Xalq Nəbinin dəstəsinə yaxından köməklik edir, ərzaqla təmin edir, yeri gəldikdə gizlədirdi. Nəbi uzun müddət çar kazakları ilə vuruşur, sıxışdırıldığı zaman İrana və Türkiyəyə keçirdi. Çar idarəsi bu hərəkatı yatırtmaq üçün bütün vasitələrə əl atırdı. Hökumət qaçaq Nəbiyə qarşı polis, kazak dəstələri göndərirdisə də onu ələ keçirə bilmir. Türkiyə və İrana da agentlər göndərilməklə Nəbi ardıcıl olaraq izlənilir. Yerli hakimiyyət qurumları, o cümlədən Zəngəzur mahalının naçalniki Səlim bəy Rüstəmbəyov Nəbi ilə davada aciz olduğunu başa düşüb, onun dəstəsinə nifaq salmaq üçün casuslardan istifadə etmək qərarına gəlir. Səlim bəy öz niyyətini Naxçıvan naçalniki Slavatinskiyə açır. Sonuncu isə Naxçıvanın Ordubad cəmaatından olub İranın Urmiya şəhərində ticarətlə məşğul olan Məşədi Paşa Hacıoğlunu bu işə cəlb edir. Məşədi Paşa bəy Nəbinin dəstəsindən olan Şah Hüseyni və Kərbalayı İmanı ələ alır, onlara böyük mükafatlar vəd edir. Özü də tez-tez Nəbinin yanına gedib gəlir, ona dost münasibəti göstərir. Bir müddət sonra Məşədi Paşa Nəbini evinə qonaq çağırır. 1896-cı il mart ayının 12-də gecə saat 2-də qonaqlıqdan qayıdarkən gecə Şah Hüseyn və Kərbalayı İman Nəbini İranla Türkiyənin sərhəddində yerləşən Larin kəndi yaxınlığına gətirirlər. Burada Şah Hüseyn Nəbini arxadan vurur. Nəbi elə oradaca ölür. Lakin Nəbinin ölümü ilə bağlı el dilində dolaşan daha bir əhvalat da var, güya Nəbinin ölümü namus məsələsidir.
Bu versiya tam təsdiqini tapmadığı üçün mənbələrdə rast gəlinmir. Əhvalat belədir. Nəbinin dostu hesab olunan Şah Hüseyni Nəbiyə qarşı qoymaq üçün onun arvadını ələ alırlar. Şah Hüseynin arvadı yalandan ərinə deyir ki, Nəbi mənə sataşıb. Onun sözlərinə inanmayan Şah Hüseyn xeyli götür qoy edəndən sonra arvadının onun namussuz adlandırmasından, Nəbidən qorxmasına görə tənə etməsindən təngə gəlib onun sözlərinə inanır və Nəbini qətlə yetirir. Bu barədə el dilində belə bir şeir də yayılıb. Qadınlar yığılıb bir hiylə qurdu. Nəbinin dostları üzünə durdu. Şah Hüseyn qəflətən Nəbini vurdu. Darasın saçını tellər ağlasın. Yerisin üstündə ellər ağlasın. Nəbinin ölümündən sonra bir müddət nəbisiz fəaliyyət göstərən qaçaq dəstəsi 1897-ci ildə tamamilə dağıdılır. Xalq öz sevimli oğlunun qəhrəmanlığını unutmamış, onun haqqında dastan yaratmış, mahnılar qoşmuşdur. Qaçaq Nəbi haqqında Süleyman Rüstəmə Qaçaq Nəbiyə piyesini yazıb, onun haqqında Əqanlı Zəmiə bədii film çəkilib. Lakin ssenari çox zəif olduğundan film kinotənqidçilər tərəfindən zəif qarşılanıb. Qubadlı rayonunda Qaçaq Nəbinin abidəsi qoyulub. Bakı şəhərində Qaçaq Nəbinin adını daşıyan küçə var. Nəbinin ölümündən sonra Həcər qohumlarının köməyi ilə Moğlu kəndinə gətirilib. Bir müddətdən sonra burada Nəbinin Həmzə adlı bir qohumuna ərə gedib. Həcər Həmzə ilə Moğluda çox yaşayır. Həmzədən isə onun bir neçə övladı olub. Həcər 1914-cü ildə Qubadlı rayonunun Aşağı Moğlu kəndində vəfat edib. Qəbri Aşağı Moğlu kəndindədir.